Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Müşətirinin studiyasında Leyla Səməndərdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İƏT üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konferansının iştirakçılarına müraciət ünvanlayıb. Müraciətin mətnini Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Siyasət və Sənaye Məsələləri Şöbəsinin müdürü Natiq Əmirov oxuyub. Ölkə prezidenti Cənab İlham Əliyevin yuvasından didərgin düşmüş. Azərbaycan türklərinin tarix haqlarının bərpasına istiqamətlənmiş siyasətinə elmi əsaslarla dəstək olmaq, həm yerli, həm regional, həm də beynəlxalq səviyyədə işıqlandırılmasına nail olmaq məqsədi ilə Naxçıvan şəhərində Qərbi Azərbaycana Qayıdış adlı festival və Qərbi Azərbaycana Qayıdışa gedən yol mövzusunda konqres keçirilir. Azərbaycan prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq yenidən qurulan Laçına keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün rayonun Zabux kəndinə daha 25 ailənin 93 nəfərin köçü başlayıb. Bakının Qaradağ rayonunun Lökbətan qəsəbəsində məcburi köçkünlər üçün salınmış Qubu Park 3 yaşayış kompleksində Zabux sakinləri kəndə yola salınıb. Qeyd edək ki, noyabrın 20-sində Zabuxa daha 25 ailə 91 nəfər köçürülüb. Elə həmin gün kəndə köçürülən ailələrə mənzillərinin açarları təqdim olunub. Bugün saat 05:55 radələrində Respublika təcili və təxirə salınmaz Tibbi Yardım Mərkəzinə Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospekti Dərnəgül Taxta Bazarının ərazisində yanğın hadisəsi ilə bağlı çağırış daxil olub. Təbibdən bildirilib ki, hadisə yerinə 2 təcili tibbi yardım birqadası cəlb olunub. Yanğın nəticəsində bir şəxsin həkimə qədər ölümü qeydə alınıb. Nərmanov rayon icra hakimiyyətinin başçısı İlgin Həbibullayev yanğın ərazisinə gedib. Hadisə yerində icra başçısı ilə yanaşı Bakı şəhər icra hakimiyyətinin şöbə müdürləri də olub. Hadisə zamanı bir nəfər şəxsin ürək tutmasından vəfat etdiyi bildirilir. Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospektində inşaat materialları bazarında baş verən yanğının söndürülməsi üçün əlavə texnika və canlı qüvvə cəlb olunub. Report xəbər verir ki, Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidməti həyata keçirdiyi zəruri və təxirə salınmaz tədbirlər sayəsində Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospektində yerləşən inşaat materialları bazarındakı yanğın məhdudlaşdırılıb. Qeyd edək ki, yanğının tam söndürülməsi istiqamətində əməliyyat davam etdirilir. Qəzza zolağında saxlanılan girovların bəzilərinin azad edilməsi prosesi noyabrın 24-dən tez başlanmayacaq. Misyas Tasasinadan xəbər verir ki, bunu İsrail Milli Təhlükəsizlik Şurasının rəhbəri Traci Hanekvi deyib. Girovlarımızın azad edilməsi ilə bağlı təmaslar davam edir. Onların azad edilməsi tərəflər arasında ilkin razılaşmaya uyğun olaraq noyabrın 24-dən gec olmayaraq başlayacaq deyə siyasətçi vurğulayıb. Oktyabrın 7-sindən bəri İsrail və Həmas arasında davam edən müharibə zamanı Qəzza zolağında ən azı 14532 nəfər ölüb. Misyas xəbər verir ki, bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Mənbənin sözlərinə görə qurbanlar arasında 6000-ə yaxın uşaq və 4000-ə yaxın qadın var. Qeyd olunub ki, ölənlər arasında 205 tibb işçisi, 64 jurnalist və 25 yerli mülki müdafiə nümayəndəsi var. Bugün Bakının Xətai rayonunun qaz təchizatında fasilə yaranacaq. Bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azəri Qaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, Xətai rayonunun Rəfiyev küçəsində abadlıq işləri ilə əlaqədar qaz tənzimləyicinin və qaz xəttinin yerinin dəyişdirilməsi məqsədi ilə noyabrın 23-də saat 10:00-dan etibarən işlər başa çatana dək şüşə orta təzyiqli qaz kəmərindən qaz təchizatının dayandırılması planlaşdırılır. Qarabağın UEFA Avropa Liqasının qrup mərhələsindən Norveçin Molde klubu ilə keçirəcəyi səfər oyununun proqramı müəyyənləşib. Ağdam təmsilçisi qarşılaşmadan bir gün öncə yola düşəcək. Komandanı Norveçə aparacaq təyyarə noyabrın 29-da səhər saatlarında havaya qalxacaq. Həmin gün axşam baş məşqçi Qurban Qurbanov futbolçuları son məşqə çıxaracaq. Görüşdən dərhal sonra isə komanda Bakıya qayıdacaq. Belə, bugünlük bu qədər. Siz isə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.